Bir yandan boşalır, bir yandan dolur. Sihirli vermeyir sirdaşa dünya. Vüsal Rzasoy musiqiçidir. Vüsal hara gedirsən mahnısı ilə məşhurlaşır və sosial mediada ən çox müzakirə edilən şəxslərdən olub. Musiqi fəaliyyətinə 2003-cü ildə başlayan Vüsal Parazit və Tengri kimi qruplarda çıxış edib. Musiqi janrı olaraq janrlar arasında kəskin bir sərhəd qoymaq tərəfdarı deyiləm və öz sənətə yanaşmamda və musiqimdə bunu etmirəm. Çünki bu sərhəd o musiqiyə qulaq asan insanlar arasında da kəskin bir fərqlənmə yaradır və bu bir ziddiyyət təşkil edir. Və bu mənim indi işlədiyim konseptdə ziddir ki, mən istəyirəm nəinki bu fərqi qoymaq, əksinə mən istəyirəm ki, janrlar arasında və kütlələr arasında ümumiyyətlə cəmiyyətdə yaranmış təbəqələr arasında bir körpü qurmaq, bir körpü yaratmaq öz musiqimdə. Musiqiçi sənətin azad olub olmaması ilə bağlı müzakirələr haqqında öz fikirləri ilə bölüşüb. Mən düşünürəm ki, nəinki sənətkar, hər bir fərdin limiti onun öz fikrində özünə yaratdığı maneələrdir. Məsələn, incəsənətdə də belədir ki, hər hansı bir incəsənət sahəsi ilə məşğul olan insanın maneəsi onun fantaziyasıdır və öz fikrində yaratdığı limitdir. Vüsal Rzasoy Bakının mərkəzində həyata keçirdiyi dərviş kostyumunda ayaqyalın aksiyasının məqsədi barədə də Amerikanın səsinə danışıb. Mən görürəm, müşahidə edirəm ki, ümumiyyətlə təəssüflə bildirirəm ki, elə bil insanlar arasında bir anlaşılmazlıq var da, cəmiyyətdə bir anlaşılmazlıq var. Sanki hər kəsin bir-birinə qarşı işlədəcək bir silahı var. Hə? Gözəlin bir silahı var, güclünün bir silahı var, zəifin bir silahı var. Və bunlar sanki insanlar qarşılaşdıqda hər kəs əlini aparır öz silahına. Mənim silahım nədir buna qarşı istifadə etmək üçün? Və əks tərəfdə bunu edir bir-birinə qarşı. Və mən düşünürəm ki, biz nəinki cəmiyyət olaraq bir-birimizə qarşı silahdan istifadə etməliyik. Biz bütün silahlarımızı atmalıyıq, bütün egomuzdan keçməliyik. Hətta biz bir-birimizə qarşı, bir-birimizin önündə ayaq yalın, əli yalın olmağa da razı olmalıyıq. Bir-birimizi sevməliyik, yəni bir-birimizə qarşı mədəni olmalıyıq ki, mədəni inkişaf baş versin cəmiyyətdə. Nəinki biz silah gəzdirək öz əlimizdə, öz ürəyimizdə. Bu, həmin ayaq yalın gəzmək də mənim bu cəmiyyətə qarşı olan təslimiyyətimin göstəricisi idi ki, yəni mən nəinki silahlıyam, mənim əlimdə heç nə yoxdur hətta, ayağımda da heç nə yoxdur. Mən sizə qarşı ayaq yalınım, hə? Siz mənə bir addım gəlin, mən ayaq yalın, sizə iki addım gəlin. Əzəldən belədir çünki kainat Əzəldən belədir çünki kainat Əzəldən belədir